özelmet per. Oyun. Teşekkür ederim. Hoş gördük değerli izleyicilerimiz. Bugünlerim sizleri özel mətbəxte, mən Kuraman Şuşalı ve değerli qonağım Azerbaycan'ın sevimli sənətkarı İzzət Bağırovdu. Çok sağ ol. Hoş gelmişsin İzzət. Teşekkür ederim. Çok sağ ol. Var olasan, minnettarım. Sağ olasın. Ve bu güzel günümüzün özel medyanın, özel mətbəxin, özel aşbazı Rauf Bey'dir. Rauf Usta, hoş geldiniz. Hamınızı salamlayıram. Günün en güzel gününde, bu güzel gününde ne pişiririk biz? Bizi izleyen hanımlara, beylere, izleyicilerimize bir daha salamlayalım. Sağ olun. Usta. Bugün sadece çoban salatalım. Limonlu sosuna qovrulmuş şabalı pancar. Siz başlayın o zaman. Biz ise İzzət Bey'le güzel güzel söhbət edək. İzzət Bey, necəsiniz? Yaxşı, şükür Allah'a, çox sağ olun. Maşallah, maşallah. Siz yaxşı olasınız. Deməli, İzzət Bey nə qocalır,
Nə trenddən düşür, çok hər sağ zaman sevilir, sağ olasın, hər zaman əxlaqı ilə, namusu ilə, qeyrəti ilə seçilir. Çok teşekkür edirəm, var olasan. Qarşılıqlıdır bu sözlər, sənin ünvanıva minnətdaram. Allah sənin balalarını saxlasın. Amin. Allah sənin ailəvi qorusun. Biz köhnə dostlarıq, köhnə kollega, köhnə əməkdaşlarıq ki, biz hansı ki illərdir bu sənətdə külün döyürük. Yəni biz bir-birini xuramanla demək olar ki, həftədə bir, ən azı bir üç dəfə bir-birini görürük şu xuramlarda. Ona görə bizim üçün biraz adidir. Amma tamaşaçılar bizi elə bilməsin ki, yəni biz bu günləri ilk dəfə burada görüşürük. Həftədə ən azı bir üç dəfə görüşürük. Hə, maşallah. Allah qorusun səni. Sən sevimli insansan və bu belişin də aparıcılığını bizim Kazım qardaşımız sənə həvalə edibsə, o bilir nə edir. Sən hər işin öhdəsindən gələ biləcək xanımsan. Uğurların bol olsun. Təşəkkür edirəm. Çox sağ ol. Var ol, Ay İzzət. Ay İzzət, mətbəxlə aram necədir? Mətbəxlə aram əslində pis də döyür, amma laf belə fısqırıq da döyür, də belə yaxşıdır. Çünki mən ümumiyyətlə bir dənə xasiyyətim var mənim, evdə də mən bilirlər də, yəni yoldaşım bilir. Mən ümumiyyətlə, məsəl üçün, soruşmuram yeməyə nə var. Mənim belə xasiyyətim yoxdur. Hə, ki, yeməyə nə var, nə bişirmişsən və yaxud ki, ayda, mənim üçün həqiqətən də and ola Allah bərəkət versin deyə bilirsən. Allah bərəkət versin, nə olur olsun, evdə nə pişibsə, mən onu yiyəcəm. Özü də bir dənə də xasiyyətim var, ikinci xasiyyətimə dedim ki, yəni mən ümumiyyətlə başqa yerdə, heç bir yerdə yemək yemirəm. Evdən başqa heç yerdə yemək yemirəm. Toya gəlirəm, ha, mən toyda yemək yemirəm, yiyə bilmirəm. Mən qısımım yiyərəm, məsəl üçün, zeytun yiyərəm. Belə peyndir yiyərəm. Əslində o ulduzların xasiyyətidir ya. Amma mən evdə yemək yoxum. Məsələn, bir ay Ramazan olur, maşallah sən də oruçdan insansan. Mən bir ay ərzində məni 50 dənə yerə qonaq çağırsalar belə, mən heç yerdə iftar süfrəsində oturmuram. Mən mütləq, çünki mənim oğlanlarım da oruç tuturlar, evlatlarım. Mütləq mən hər axşam iftarı onlarla bir yerdə açıb sonra çıxıram evdə. Şükür. Hə, çünki mən heç yerdə yemək yeyə bilmədi, amma iftar süfrəsinə çağırırlar məni, xuramam. Gəlirəm, görürəm ki, ay Allah, süfrə açılıb. Yəni, o mənə xoş olmur da. Mənim ki, bir sənədir, şorba olsun iftar açılanda, belə onu sən hiss eləyəsən də, yaşayasan. Yəqin ki, Allah can sağlığı versin ananıza. Yəqin ki, ananız sizi belə örgədib. İndi biz sizə bir stəkan çay versək, olar mı? Olar. Çay hər yerdə içirəm. Mama belə örgədib sizi, ananız belə örgədib, yoxsa elə anandan qalan qanun, yox, yəni uşaqlıqdan beləyəm, yox, uşaqlıqdan beləyəm, yəni ki, evdə yeməyə xoşlayıram. Sonra da ki, böyüklərdən dönə-dönə özür istəyirəm. Yoldaşım, ümumiyyətlə, çox bacalıqlı əllər var. Maşallah, yaxşı olsun. Nə gecə, yeməklər hazırlıdır, gecə, yəni hər şey hazırlıdır. Ha, o da ki, mən də ki, elə evdə yiyirəm. Əla, çay əsas məsələ. Hə? Bizim xalqımızın ən gözəl, belə deyim də, adətimi, süfrəsinin bəzəyi mi deyim, çaydır. Çayımızı da Rauf usta dəmləyibdi, sağ olsun. Berqadan gələn Berqa ətirli çaylar. Ayizət bəy, bəlkə bir mahnı alaq sizdən. Mahnı. Deməli, mən bugünlər ilk dəfədir. Yəni, belə tamaşaçılar arasında açıq bir yerdir. Maşallah, Kazımın bütün verişlərində olmuşam. Bir dən bu verişində olmamışdım. Gəlib elə zamana düşürdü ki, axşam çəkilir, işdə olurdum. Toy olur ya proqramda. Bugünləri qismət oldu ki, gəldik sənin verişindəyik qurama və mahnı olsun, bir də mahnı oxuyaq, həm verişimizin ahəngini uyğun, həm də tamaşaçılar var da burada eləşimlər. Həm də səni burada Park Bulvarın izləyiciləri və fanatları gözləyir. Hə, çox. Bu arada Park Bulvara dərin təşəkkürümüzü bildirik bu gözəl şəraitə görə. Səndən də bir mahnı gəlsin, buyur. Bax, İzzət, maşallah, sevgi budur, sağ ol, istək budur, maşallah, burada toplaşıblar dəyərli izləyicilərimiz. İzzət bəyin fanatları burada toplaşıblar. Ay İzzət, həmişə sevilmisən sən, maşallah, səhniyə gələn gündən sevilmisən, həm yaraşığınla, həm ifanla, həm də ki, bu, necə deyərlər, türk musiqilərini
sevməyinlə, özəlliyinlə öz dəsti xəttin var, özəlliyin var. Və bu qız fanat ordusu səni incitməyib ki? Haradasa incidib də, hə? Belə də, belə. Belə də. Belə, ortada. Ancaq ailə qurandan sonra elə bil, biraz o sevgi azalır mı? O təbii ki, ümumiyyətlə, istəyir kişi müğənnis olsun, istəyir xanım müğənnis olsun. Təbii ki, onlar ailə qurandan sonra o səni dəlicəsinə sevən fanatlar ki olur, onlar da artıq... Onlar əllərin üzüllərdə. Yavaş-yavaş belə. Amma mən şükürlən olsun Allaha ki, bayaq özün qeyd edirdin, 34-cü ilə gedir ki, səhnədə yəni. Yəni, yaşım... Böyük bir... Əslində rəqəmdə. Çünki mən biraz uşaq yaşlarından, erkən yaşlardan efirdəyəm. 91-ci ildən efirdəyəm. 91-dən mən mavi ekrandayam, efirdəyəm və fasiləsiz işləmişəm, çalışmışam. Və ona görə də, yəni, və hərdən deyəndə, kimisə yanında deyəndə, sənə bəm neçə yaşım var ki, deyirəm, söhbət yaşda deyir ki, mən neçə yaşından başlamışam söhbət gedir. Mən 91-ci ildən artıq 15-16 yaşından səhnədə birbaşa, məsəl üçün, dövlət televiziyasında başladım belə işlərə çıxmağa, 7-17 müsabiqəsindən başladım efirlərə çıxmağa. 17 yaşından da, yoxsa 17 olmamışdım. 15-16 yaşım içindeydim belə. Başladım, 17 yaşım artıq tamam olanda artıq mən 7-17-dən ayrıldım, gəldim estrada teatrında işləməyə. Və elə yavaş-yavaş artıq başladım işi böyütməyə də. 95-ci ildə də Novruz şənliyində Azərbaycan Dövlət Televiziyasının Novruz şənliyində Allah qəni rəhmət eləsin Mailə Muradxanlıya onun hazırladığı Novruz şənliyində Rəşid bəy Budov adına mahnı teatrında çəkilirdi. Orada oxuduğum Külək Hayandan əsli, Kəmər Beləmi kəsli mahnısı ilə o da böyük bir partlayış oldu. Çox 95-dən bu yana. Hə. Ona görə də yəni gənc uşaq vaxtlarından, da gənc yaşlarından artıq məni hamı bir dənə şey var idi ki, məndə bəxti gətirən müğənnilər sırasında oldum. Necə? Məsəl üçün mən efirə çıxdım, samansı gün məni küçədə görən, kim məni görürdü? Məni görən belə idi, deyirdi ki, İzzət Bağırova bax. Və adın da fərqlidir, İzzət. İzzət Bağırova bax. Simanda. Məsələn, müğənnilə var ki, məsələn, onu görürlər, deyirlər ki, məsəl üçün, bu Ayda, bu oxuyan... İzzət, 100 ildə keçsə, 1000 ildə keçsə, sənin nə adın yaddan çıxandı? Nə siman yaddan çıxandı. Həmçinin də mən özümü bu sırada görürəm. Belə bir müğənnilər var ki, dəyərli izləyicilərimiz. Onlar gündəmə olmasalar, trenddə olmasalar, illərlə səhnədə olmasalar da onlar unudulmurlar. Bəli. O sırada da birincilərdən sən hissətsən. Çox təşəkkür edirəm. Çox salatımız da hazırdır. Zəhmət olmasa İzzət. İzzət bəy hər yerdə yemək yemir, Rauxda. Bu bizim üçün şərəfdir. Əstağfurullah. Pendir qatmadınız da, hə? Mən pendirlə də xoşlayıram, belə də qatılıram. Yayda yüngül... Çox gözəl salatdır. Bizdə hər gün evdə hazırlanır. Pendir də qatılır, sən demişkən. Sonra qara zeytun da qatılır. İndi biz bilmədik də, sənin ağız dadını bilmədik. Ona görə İzzət bəy saladın dadına baxsın, siz isə reklamlara baxın, dəyərli izləyicilərimiz. Bizdən ayrılmayın, çünki çox maraqlı açıqlamalar var. Umra davam edir. Səni sevəndə sevdim izinsiz Bəlkə də ömrünə gəldim yersiz İndisə gedirəm səssiz səmirsiz Nə əvvəli bəllidir, nə sonu bəllidir Günah yox ki səndə, həyat belədir Sənə ümidimi xatirə qoyaraq Qəlbimi dərindən yaralayaraq Gedirəm Hər şeyi anlayaraq Nə əvvəli bəllidir Nə sonu bəllidir Günah yox ki səndə Həyat belədir
doludur. Hayat bir oyundur, mense uduzam. Sonluğu bu imiş, demek böyle yazıp taleyi yazam. Hayat ferman vermiş, ne menem sebep ne sen günahkarsan. Yaralanan böyle doğulmayıp hele güzel mi pozan. Su Allah doludur, hayat bir oyun. Demek böyle yazıp taleyi yazam. Hayat ferman vermiş, ne menem sebep ne sen günahkarsan. Seni seven de sevdim izinsiz. Belki de ömrüne geldim yersiz. İndise gedirem sessiz semirsiz. Ne evveli bellidir, ne sonu bellidir. Günah yok ki sende, hayat beledir. Seni ümidimi hatire koyarak, kalbimi derinden yaralayarak gedirem gedirem. Her şeyi anlayarak, ne evveli bellidir, ne sonu bellidir. Günah yok ki sende, hayat beledir, hayat beledir. Güzel mi pozan? Su Allah doludur, hayat bir oyundur, mense uduzan. Sonluğu bu imiş, demek böyle yazıp taleyi yazan. Hayat ferman vermiş, ne menem sebep ne sen günahkarsan. Böyle doğulmayıp hele güzel mi pozan. Su Allah doludur, hayat bir oyundur, mense uduzan. Sonluğu bu imiş, demek böyle yazıp taleyi yazan. Hayat ferman vermiş, demeden sebep ne sen günahkarsan. İzzet, bu mahnı Göhər Həsənzadənin musiqisi və sözləri. Hələ Göhər elə yazır da, musiqi də söz də özünə aid olur. Aranjman Yaşar Baxış. Yaşar Baxışını salamlayıram. Buradan Göhər Həsənzadəyə qucaq dolusu sevgilərimi, öpüşlərimi göndərirəm. Var ol dəyərli sənətkarımız, dəyərli axırıncı işidir. Mənim də Göhər xanımdan bir axırıncı işlərindən biri. Yenidə gözəl mahnılar gözləyirik Göhər xanımdan. Belə, Rauf usta, bilirik ki, bugün burada oturan, belə deyə də, düzdür, Parkulvarın da qonaqları var, ən çox da İzzətin fanatları var burada. Yox, kimlərsə sevindirəcəksən, hə? Yox, İzzətin fanatları yox, belə deməyək, çünki İzzətin fanatlarının xəbəri yoxdur burada. Ancaq nədənsə, mən belə baxıram, görürsən. Amma Parkulvarın, yəni hər gün bura gələnlər insanlardır. Sadəcə səs eşidirlər, gəlirlər, baxıb gəlirlər. Yox, mən görürəm ki, burada fanatlar var. Çünki sənə yaxınlaşıb şəkillər filan təqdim edirdilər. Bu da ki, mən düşünürəm ki, sənin illərivin sənətdə olmağıdır, illərivin əziyyətinin bəhridir.
həmişə belə öndə olasan İzzət. Və ikram edirik. Kimsə sevindiririk. Nə gözəl, nə gözəl. Rauf ustanın əllərinə sağlıq. Əllərin var olsun, ay Rauf usta. Tamaşaçılara verir. Kimsə sevindir, hə, hə, hə. Rauf usta, nə dedilər? Bəyənilər, elə şeyim olar sənin pişirdiyin bu yeməyi bəyənməsinlər və yaxud salatı bəyənməsinlər. İndi də dəyərli izləyicilərimiz, dəyərli xanımlarımız Rauf ustanın can ətindən şabalıq qovurma limonlu sosuna. Maraqlıdır, limonlu sosuna mən yeməmişəm, mənə maraqlıdır limonlu sosuna necə olacaq. Əllərinizə sağlıq, çox dadlı olar inşallah. Biz də yiyib dadına baxarıq. Hə, İzzət bəy. Nə hazırlayır ki bugünlər? Nəsə biraz çətin, çətin. Yəni vaxt aparan yeməkdir. Vaxt aparan yeməkdir bugünkü yeməyimiz deyəsə. Nə onu pişirilir ki, nədir o? Soğanla qovurulmuş can əti, şabalıqla limonlu sos. Tatlı. Mən limonlu sosla yeməmişəm, amma şabalıqla belə qovurulmuşdan yemişəm, amma limonlu sosla ilk dəfə Rauf ustanın əlindən bu dadına baxacağıq. İnşallah ki, gözəl olar, bəxtli olar bizim üçün də. Ay İzzət bəy, maşallah, maşallah. Yəni bilirəm ki, gözəl atasan, gözəl ailə başçısısan, gözəl evladsan. Uşaqlar, oğlanlar. Uşaqlar. Oğullarını Allah saxlasın, Rəbbim olmayanlara da versin inşallah deyirəm. Uşaqlar sənətini artıq davam etdirmək istəyənlər var mı arasında? Braman, valla bilirsən, bu sənət da əvvəlki kimi deyil də. Yəni, əvvəl biz oxuduğumuz devirlərdə, biz başladığımız devirdə doğrudan həqiqətən də sənət demək olardı. Yəni sənətə sənət kimi yanaşmaq olardı. Amma indi sənətə sənət kimi yanaşmırlar. İndi sənətə belə barmaq arası baxılır. Pul kimi baxılır, pul kimi, qazanc kimi mənbəyi kimi baxılır və artıq indi zövqlər bilirsən çox körlənib. İndi bu dəqiqə hədsiz körlənib. Məsəl üçün indi efirə nə hissilən verir? Nə kim nə oxuyur onda verirlər. Yəni hansı müğənni məsəl üçün nə oxuyursa baxmırlar ki, məsəl üçün bunu efirdə oxumaq olar. Olmaz. Yəni İncinəsin televiziya rəhbərlikləri məndən, mən buradan birbaşa sözümü edirəm. Yəni, yoxlanılmamış, şuradan keçməmiş, yəni bir musiqi departamenti olaraq ona bir rəy verilməmiş musiqilər, mahnılar efirə buraxılır. Və oxuya biləndə, oxuya bilməyəndə, məsəl üçün bir şey deyəcəm, məsələn, biz o vaxt oxuyanda taskama lentə yazdırırdıq mahnılarımızı. 4 dəqiqəli, 5 dəqiqəli mahnını oxuyanda 4 dəqiqə, 5 dəqiqə nə oxumuşdunsa, o da orada yazıldı, bitdi, bəs salam. Amma indi məsəl üçün kompüter sistemidir, vaxtıdır, devirdir. Xaric oxuyursan, farş oxuyursan. Onun hamısını kompüter xaric, istəyir. Xaric, farş başqa şeydir. Biyabır günündə oxuyursan, yəni bərbat vəziyyətdə oxuyursan. Oxuyursan, ya özümüzü demir ama, oxuya bilmələrdən danışıram. Hamadan canlı da oxuyurlar. Və onun qəşəng-qəşəng səs rejissorları düzəldirlər, təmizdirlər. Panoqramı verirsən, qoltuğa, sən də gəlib çıxırsan efirə və yaxud qoyursan onu YouTube-a. Efirdə oxuyur, YouTube-da partladır. Sonra da deyilər ki, plan kəsin belə. Və efirlərdə həmin müğənniləri canlı oxuduranda görürsən ki, onlar nə bərbaxt vəziyyətdə. Bərbaxt oxusalar da özlərini sındırmırlar. Sındırmırlar ki, hə, yəni bu belə normaldır, belədir. Mən hərdən adam özü fikirləşir, bəlkə onda yəqin mən düz oxumuram da. Olur bilər ki, mən səhv edirəm. Bəlkə mən qulağım səhv edir. Ona görə də yəni mən valla istəmərəm uşaqlar bu sənətin sahibi olsunlar. Çünki çox keçməkeşli sənətdir, əziyyətli sənətdir, bitib tükənməyən problemləri var. Düzdür. Və hər zaman sənin qarşını kəsənlər var, sənin yolunu bağlayanlar var. Düzdür, mən indi nə qədər sağam tutaq ki, mən hansısa evladım sənətdə olsun, mən ona nədəsə dəstək oldum, kömək elədim. Amma bugün ulduz olmaq, populyar olmaq gəlib. Və məsəl üçün, mən 91-ci ildən efirə çıxan gündən bugünə can elə, necə varım elə də qalmışam. Hə? Amma bugün məsəl üçün müğənnilər var, YouTube müğənniləri. Görsən, gəlir bir sezon, iki sezon, sonra üçüncü sezon görsən ki, ya yoxdur, iqtibatdır. Müğənnilər var ki, bizimlə başlayan vaxtdan bu vaxta qədər gəliblər, arada illərlə fasilələr veriblər. Yoxa çıxıblar, itib batıblar. Yəni bu sənət elə bir şeydir ki, burada yenə ya dayanmayasan, ya da elə gələsən ki, nəsə eləyə biləsən. Bugün də əfsuslar olsun ki, oxumaq o qədər də önəmli deyil.
Bəli, bəli, vacib, bəli. Vacib olmayıb da. Yəni, əvvəl məsəl üçün oxumaq önəmli idi, vacib idi. İndi oxumaq vacib deyil. Başqa şeylər keçib ön plana, oxumaq qalıb arxada. Ona görə də. Yəni, bu sənətdə gəlməsələr, mən şükür edirəm, sevinərəm. Yenə, Allah sənə can sağlığı versin. Amma yenə də olsa belə mən qabağını kəsə bilmərəm. Çünki düzdür, kəsmək olmaz. Yerə heç kim nə iş, ki, hansı sənəti sevirsənsə, o sənəti yiyələnirsənsə, yerə ona mani olmayasın. Düzdür. Maniçilik törətmək məncə yaxşı şeydir. Heç yaxşı bir şey deyil. Onun da öz arzuları var, evlatlarımızın da öz arzuları var, öz istəkləri var. Əgər biz biliriksə ki, uşağımızın seçimi düzgündürsə, düzdürsə ona dəstək olmalıyıq. Əgər yanlışdırsa, çalışıb yayındırmalıyıq. Başa salırsan, bir dəfə, iki dəfə başa salırsan. Mən məsəl üçün ən böyük arzumdur ki, mən çox istəyirəm. Mənim evladlarım, oğlanlarım, məsəl üçün həkim olsunlar. Ay, mən çox sevirəm həkim sənətini. No, amma mənim istəyimlə deyil ki, onlar ola biləcəklər yoxsa. Mən məsəl üçün həkim sənətinə böyük hörmətim var. Var. Bəli, bəli. Bizim Azərbaycan xalqının özünün mənim bir başqa dostlarımında, əksəriyyətə həkimlər. Hər sahədə həkimlər sahəsində mənim dostlarım var. Özü də sağ olsunlar. Mən efirdən onlara təşəkkürümü bildirirəm. Nə zaman onlara müraciət eləmişəm. Çox sağ olsunlar. Yüksək səviyyədə növbəsiz, bola da deyir. Əsas məsələ. Və əsas məsələ və pul ödəmədən bunları qeyd eləmək lazım. Çünki həqiqətən doğrudan çox dəstək olublar bizə. Hər zaman yanımızda olublar. Mən təşəkkürümü bildirirəm həkimlərimizə. Allah həkimlərimizi bol eləsin. Çünki yaxşı həkimlərimizi, naxşılardan iraq. Yaxşı həkimlər hər zaman insanlara lazımdır. Və bir də insanların da əsas problemi odur ki, əzizlərim, hər bir yerimiz ağrıyanda, hər bir nəsə bizə pis olanda, zamanında, vaxtında həkimə getmək lazımdır. Sonra həkimləri günahkar çıxartmır. Hə, düzdür. Və düzgünün bana, düzgünün bana. Düzgünün bana, sonra demək ki, mən gəldim həkim bacarmadı, yox, həkim bacarmadı, yox. Bəlkə sən gec getmirsən. Bilirsən, amma bu arada elə bil ki, həkimlərin ancaq hansı veriliş açırsan orada həkim var. Həkimlər və işlərdə oturmurlar. Reklamlarda çoxdular. Yəni, reklama qaçmayan, doğrudan da yaxşı həkimin yanına gedin. Allah heç həkimə salmasın bizim işimizi. Biz həmçə deyirik ki, sizin işiniz bizə düşsün, ay həkimlər. Yox, sağlamına gedib yoxlatdırmaq lazımdır. Bir 6 aydan bir check-up etmək lazımdır. Heç olmasa ildə bir dəfə. Heç olmasa. Heç olmasa bir dəfə. Hə, usta, neyinirik? Soğanın qızarmağını gözləyirik. Hə, soğanı dağ edirik. Sonra can ətini. Yox, əvvəl şabaltı. Aha. Və soz, limonlu sozumuz. Bu da nar şərabdır. Aha. Yaxın limon. Elə, Bustanın reseptini verdik sizlərə, xanımlar. İstəyirsiniz, sizlə bizimlə bərabər hazırlayın, nuş edin. Mən isə keşid almaq istəyirəm bizim verilişimizin baş sponsoru Verda çaylarına. Təşəkkürümüzü bildirmək istəyirik. Verda, sən bir başqasan. Və sən çox dadlısan. Verdanın jasmin ətirli çayları bir başqadır, dəyərli izləyicilərim. Əgər yuxusuzluqdan mənim kimi əziyyət çəkirsinizsə, Verdanın jasmin çayını axşam yatmamışdan bir yarım saat qabaq dəmləyin, için, görün necə əsəbləriniz sakit olacaq və yuxunuz öz yerini tapacaq. Verdaya dərin təşəkkürümüzü bildiririk. Çox sağ olun, Verda. Və bizim daha bir sponsorumuz var, Special Day. Special Day şirkəti sizlərin toylarınızı möhtəşəm edəcək. Öz dekorları ilə, öz təşkilatı dəstəyi ilə, müğənnilərin dəvəti, rəqqasələrin dəvəti, bütün ulduzların dəvətini və gözəl dekorlarını, çəkilişlərini sizlər üçün təqdim edirlər. Azərbaycanda ilk dəfə ən yüksək keyfiyyətli 4K çəkilişini Special Day şirkəti sizə bunu təqdim edir. Buyurub, bu gözəl şirkətə müraciət edə bilərsiniz. Elə bizi də dəvət edə bilərsiniz. Uğurlar olsun. Gözəl günlərinizi, özəl günlərinizi Special Day şirkətinə etibar edə bilərsiniz. Space kanalında özəl mətbəx davam edir. Bəli, bizim yeməyimiz artıq hazır olmaq üzrədir. Hə, usta? Ədviyyatları tökmək, ədviyyatları əlavə eləməyimiz qalıbdır. Kərəyağı da sonda.
Aha, bəs ondan qabaq başqa nə yağ tökmüşdün, zeytun yağı? Aha, aydındır. İnşallah ki, dadlı bir qoxusu var, qəşəng bir yemək yiyəcəyik, hə, İzzət? Hə, dəyərli izləyicilərim, mən istəyirəm bugünlərim Park Bulvara dərin təşəkkürümüzü təkrarən bildirək və Park Bulvarda bizim pavilyonun yanında yerləşən Park Zəfərana dərin təşəkkürümüzü bildiririk ki, bizim üçün gözəl şərait yaradırlar, bizim dəyərli qonaqlarımızı qonaq edirlər və biz orada verişimiz başlayana qədər gözləyirik, dincəlirik, söhbət edirik və bunun üçün Park Zəfəran, dərin təşəkkürlər. Park Bulvarın 3-cü mərtəbəsində yerləşən Park Zəfərana dərin təşəkkürümüzü bildirirəm. Geyimimə görə təşəkkürümü bildirirəm. Baygültən Quliyevaya dərin təşəkkürlər bu özəl geyim üçün və makyajıma görə isə hər zaman olduğu kimi Ümumisa xanıma dərin təşəkkürümü bildirirəm. Bəli, İzzət bəy, reklamlarımızı bitirdik və sizin yeni nə mahnılarınız var? Ən İzzət, əvvəllər albomlar olurdu. Hələ albom. Disk çıxardırdıq, albom, kaset bıraxırdıq. Çox idi, özür dilerim məndə. Məndə sən... Hər il, elə il olub ki, ikisini bıraxmışam. Bilirəm, elə il olub bilirəm. Ki, ikisi çıxıb. Sənin hər albomda da 15, 17, 16, 18 mahnı olub həmişə. Bir dəfə yadımdadır bir dənə diskimdə. Bir CD-ni bıraxanda orada 26 mahnıdan ibarət bıraxmışdım. 30 mahnı nə qədər yerləşirdi də o vaxt. Əslində izləyicini o qədər də çox mahnı təqdim etmək olmaz. Hə, məndə çox çıxırdı albomlarım. Bir də həm də konsertlər çox edirdim də. Sən çox konsert edirdin. Demək olar ki, hər ay sənin konsertin olurdu. Əsasən 8 martlara güc verirdi. Ən sonuncu konsertim 2016-da Yaşıl Teatrda olub, ən sonuncu. 2016-ya qədər konsertlər eləmişəm. Sonra film zat çəkdim, biraz başım qarışdı onlara, sonra pandemi oldu, sonra belə-belə bəzi adam... Elə bir ailə qurandan sonra insanın biraz... Uşaqlar filan, tək o deyirək, bir sən işlərim də çox oldu. Valla bütün günü, axşam işdə, toyda... İzzətin toyları hələ, ay Allah, nə qədər çox idi. Özdə ən gözəl restoranlarda sənin toyların idi. İndi mən çalışıram, əsasən çox-çox proqramlara getmirəm. Bir-iki yerdə oluram da, çox getmirəm. Dostlarım var ki, onlarla... Hə, onlardan... Yəni imtina eləyə bilmirəm, onların yanında işləyirəm. Amma mən əsas toyları, mən əsas toya gedirəm. Öz ansamblımdan, öz musiqiçilərimdən əsasən toy götürürəm. Mənə o daha rahat olur bütün toyu idarə eləmək. Yarım saat və bütün toy. Çox proqramlardan biraz qaçmışam. Qaçmışsan. Və İzzətin səhnə aldığı özəl səhnələr var ki, ancaq orada İzzəti sevənlər, İzzət sevənlər ora toplaşırlar. İzzət, sənə uğurlar arz edirəm. Çox sağ ol, Kuram. Sən dəyərli qardaşsan. Təşəkkür edirəm. Sən çox xeyirxah bir insansan. Çox sağ ol. Yəni, biz elə şeylər var ki, biz onu bugün burada danışmadıq. Amma İzzətin çox böyük və gözəl ürəyi var. Sağ olasın, çox sağ ol. Allah səni həmişə uca eləsin. Təşəkkür edirəm. Sən doğrudan da, necə deyərlər, bu adını daşıya bilən biz bir insansan. Biz o mahnı var, köhnə dostları. Sən biz adını daşıyan bir insansan. Sən gözəl evladsan, gözəl dostsan. Gözəl sənətkarsan və gözəl atasan, həyat yoldaşısan. Sənə bu sənətdə təkrarən uğurlar arz edirəm. Təşəkkür edirəm. Və arz edirəm ki, həvəsdən düşməyəsən. Müəyyən məqamlar var ki, o məqamlar sənə həvəsdən salıbsa da... Mənim üçün artıq bir sənəcə olub. Belə, yəni, mən boş verirəm. Hə, əlbəttə ki, boş vermək lazımdır. Boş verirəm, çünki... Səni sevənlər sevir. Özüm, hə, bəli, mən o səhnəyə çıxanda və məni toylara çağırılanda, mən şov proqramda, konsertlərdə cəmaatın mənə qarşı olan diqqətini görəndə onu unuduram ki, əsas budur. Düz edirsən. Əsas budur, o deyil, budur. Düz edirsən, əlbəttə ki, belə də olmalıdır. Neysə. Neysə, hə, neysə. Bəh, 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 sən qoxunu hiss edirsən də, İzzətdə. Çox gözəl. Baxmayaraq ki, məkan... Hazırdır, ver yiyək də, ay, Rafus da. Ver dadına baxaq da. İzzət bəy, zəhmət olmasa? Özdə İzzət salatdan da çox yemədi, ha? Gözlədin ki, biz Azərbaycanlılar ət yeməyini daha çox xoşlayırıq da. Yəqin ki, bizim gözəl xanımlarımız sən yeməkdən hazırladılar. Sənə bir söz deyim, valla. Yəni, gözəlliyə baxdım. Vallahi billahi, ən çox sevdiyim yeməklərdən biridir bu. Bəsdə. İzzət. Dadına bağlı. Mən ümumiyyətlə, şabalıqı sevən adamı. Şabalıqı çox sevən.
Hə. İstəyir qovurma olsun, istəyir çiçi də hətta xoşlayıram. Mən də, mən də. Ona görə də şabalıqla bağlı yeməyi mən həm də ki, belə bir ustanın əlindən. Ustamıza dərin təşəkkürümüzü bildiririk. Özəl mətbəxin özəl ustası Rauf usta. Əlləriniz var olsun usta. Allah sizə də can sağlığı versin. Hər zaman bizim üçün bax belə dadlı və bizim izləyicilərimiz də bu verilişə baxsınlar. Və bilirsən, hər gün yemək pişirmək insanı biraz yorur. Və bilmirsən, otursan, fikirləşirsən ki, Allah, bugün nə pişirim? Ona görə həftənin 6-cı günü saat 4-də Space kanalına baxın və Rauf ustanın bu gözəl mətbəxindən yararlanın. Dadlıdır. Möhtəşəm, dadlı deyil, möhtəşəmdir. Dadlı başqa şeydir. Möhtəşəmdir, möhtəşəm. İndi Rauf usta olsun. İndi Rauf usta qonaqlardan... Rauf ustanın qolun var olsun. Superdir. Qonaqlara ikram edəcəksiniz. Dadlı, Rauf var olsun. Dedir, süperdir, Rauf usta, süper, həqiqətən. Siz əllərinizə sağlıq. Siz bilin ki, İzzət bəy hər yanda yemək yemir. Bugün bizdə ekskluziv oldu. Çox sağ ol İzzət, gəldiyin üçün çox sağ ol. Yemək də süperdir, verilişin də süperdir. Sən də süper aparırsan, süper dostsan. Yəni ki, burada bütün dostlarım, burada ekip bütün hamısı mənim dostlarımdır, köhnə dostlarımdır. Allah hamısını var eləsin. Allah sizə can sağlığı versin. Həmişə belə verilişlər ərsəyə gətirəsiniz. İnşallah. Kazım başda olmalı. Bəli, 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 bəli. Özəl medianın özəl mətbəxinə baxdınız. Yeganə insanda Kazım deyirəm. Hər bir kanalda verilişi var. Və hər kəslə dostdur. Hər kəslə dostdur. Ünsiyyətini saxlaya bilir. Maşallah. Eşk olsun Kazım sənə. Eşk olsun. Eşk olsun, öpürəm sizi, var olasınız. Bəli, İzzət bəydən bir mahnı alaq sonda. Çox sağ ol İzzət, gəldiyin üçün çox təşəkkür edirəm. Estağfurullah, borcum var. Səni hər zaman səhnələrdə, gözəl məclislərdə, ailəndə hər zaman sağlam və belə salih görək inşallah. Təşəkkür edirəm, sağ olun. Təşəkkürümü bildirirəm dəyərli izləyicilərimə, Rauf ustaya və dəyərli sponsorlarımıza. Təşəkkürümüzü bildiririk. Özəl mətbəxi hər zaman həftənin 6-cı günü saat 4-də izləməyi unutmayın. İzzət bəydən sonda bir mahnı ilə sizlərlə sağollaşırıq. Sağ olun. Vuruldum sana, vuruldum, vuruldum, yaman vuruldum sana, vuruldum.
sen bu sirrini. Vuruldum, vuruldum sana. Gönlüm bir zindan kasri. Olmuşam ben onun esiri. Kimseye açmasan bu sirrini. Özel Mətbəx.